Bakıda bıçaqlanma hadisəsi baş verib. Qanlı hadisə Qaradağ rayonu ərazisində Lökbətan qəsəbəsində qeydə alınıb. Qəsəbənin Seymur Orucov küçəsində avtomobillərin yuyulması məntəqəsinin icarədarı 30 yaşlı Tahir Hətəmov bıçaqlanıb. Yaralı bir Salih şəhər kliniki xəstəxanasına çatdırılıb. Zərbə Tahir Hətəmovun kürək nahiyəsindən vurulub. Zərbə o qədər güclü olub ki, bıçaq onun qarnının sağ tərəfindən çıxıb. İlkin araşdırma nəticəsində məlum olub ki, Tahir Hətəmov işlətdiyi avtoyma məntəqəsinin qarşısında yaxınlıqdakı çayxanada işləyən 16 yaşlı yeniyetmə tərəfindən bıçaqlanıb. Yeniyetmə 30 yaşlı kişini bıçaqladıqdan sonra hadisə yerindən qaçıb. Faktla bağlı Qaradağ rayon polis idarəsində araşdırma aparılır. Şəmsdan Fikrətli, Dünya TV.